Ölkədə avronun məzənnəsi bir qədər də aşağı düşüb. Mart ayının ilk günlərində 1 manat 17 qəpi səviyyəsində olan avronun məzənnəsi ötən həftənin ikinci yarısından etibarən azalmağa başlayıb. Həftənin sonunda isə 1 avro 1 manat 15 qəpi olub. Bugün isə avro daha 2 qəpi ucuzlaşıb və təqribən 1 manat 13 qəpi təşkil edib. Avronun ucuzlaşmasının səbəbi isə dünyada gedən proseslərdir. Avropa Mərkəzi Bankının martın 9-undan başlayaraq dövriyyəyə yeni əskinaslar buraxması bu valyutanı dollar qarşısında ucuzlaşdırıb. Yeri gəlmişkən, bugün Azərbaycan Mərkəzi Bankının dollara təyin etdiyi məzənnə cüzi artıb və 1,10491 manatdır.